Vətən müharibəsində qalib gəlib, ərazi bütövlüyümüzü bərpa etmişiksə, buna görə qarşısında mənəvi məsuliyyət daşıdığımız insanlar var və onlar diqqət, qayğı ilə əhatə olunmağı haqq edirlər. Bugün dövlət adından belə bir misiya həyata keçirildi. 20 vətən müharibəsi iştirakçısına miniş maşınları təqdim olundu. Əliyev Məhəmməd. Vətənə layiqincə xidmət etmək və bu xidmətin dövlət tərəfindən qiymətləndirilməsi təbii olaraq ərazi bütövlüyünə, gələcəyimizə xidmət edir və bugün xidməti borçlanan, layiqincə yerinə yetirən 20 vətən müharibəsi əhlilərinə də dövlət tərəfindən avtomobillər təqdim olundu. Onlardan biri də vətən müharibəsinin ilk günündən döyüşə qatılan və Suqovşin istiqamətində yaralanan Hüseyn Rüstəmovdur. Hüseyn, xoş gördük. Xoş gördük. Təbrik edirəm. Çox sağ olun. Maşın təminatından bağlı prezidentimiz cənab İlham Əliyevə öz təşəkkürlərimizi bildiririk. Çox sağ olsun. Biz qazilərə, şəhid ailələrinə göstərilən diqqətə, qayğıya görə çox sağ olsunlar. Avtomobil də verildi. Çox sağ olsun hökumətimiz. Çox razıyıq. Çox gözəl, rahat avtomobillərdir. İnşallah bütün qazilərimiz üçün qismət olar. Dövçünlük vətən müharibəsində iştirak eləmişəm. Füzuli rayonu Alxanlı istiqamətindən döyüşə qatılmışam. Xocavənd rayonu Düzüstü kəndi istiqamətində də ağır yaralanmışam. Dövlətin bizdə ayrılan bütün layihələrin hamısında istifadə eləmişəm, yəni iştirakçı olmuşam. Evlə, mənzillə təmin olunmuşam. Avtomobil növbəm idi, vaxtında çağırılıb, indi göz qabağında da təmin olunuram. Bugün maşınla, dövlətimiz tərəfindən maşınla təmin olundum. Çox həyəcanlıyam və minnətdaram. Dövlətimizə, millətimizə, ən öndə də Ali Baş Komandamıza minnətdar və təşəkkür edirəm. Dövlətimiz bir daha göstərir ki, daima şəhid ailələri və qazilərimizin yanındadır və qayğısı daima onlardan əsirgəmir. Post-müharibə dövründə bizim bu kateqoriyada olan şəxslərə təqdim etdiyimiz avtomobillərin sayı 300-ə çatdı. Ümumilikdə isə qeyd edeyim ki, Nazirliyin xətti üzrə deməli, ötən müddət ərzində müharibə əhlilərimizə 7500-ə yaxın nəqliyyat vasitələri təqdim olunmuşdur. Mənzil məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı proqram da deməli, hazırda icra olunur. Ümumilikdə ötən müddət ərzində 13 min şəxsə bu proqramın çərçivəsində mənzillər təqdim olunmuşdur. Deməli, post-müharibə dövründə təqdim olunan mənzillərin sayı 4000-ə çatmışdır. Göründüyü kimi, Azərbaycan dövləti vətən qarşısında xidməti olan heç kəsi diqqətdən kənarda qoymur. Mərhələli şəkildə müharibə iştirakçıları, şəhid ailələri dövlətin onlar üçün nəzərdə tutduğu layihələrdən bəhrələnəcək. Toğrul Quluzadə, Bağır Kərimov, ATV Xəbər.